Biri vardı, biri yoxdu. Samir adında bir oğlan vardı. Samir 4-cü sinifdə oxuyurdu. Səhər açılanda Samir çantasını topladı, formasını geyindi və məktəbə yollandı. Birinci dərs ana dili dərsi idi. Ləman müəllim dərsin sonunda uşaqlara dedi: "Uşaqlar, bugünkü ev tapşırığınız vətən haqqında inşadır. Hər kəs vətəni, vətəninə olan sevgisi haqqında bir inşa yazsın. Gələn dərs yazdığınız inşanı bir-bir oxuyarsınız. Uşaqlar, kim istəsə şeir də oxuya bilər." Ləman müəllim elə bu sözləri demişdi ki, zəng çalındı və uşaqlar qaçıb tənəffüsə çıxdılar. Dərs bitdikdən sonra Samir evə qayıtdı. Bir qədər dincəldikdən sonra masa başına oturub ev tapşırıqlarını hazırlamaq istədi. Ancaq fikirləşə-fikirləşə qaldı. Bilmədi inşanı necə yazsın. Elə bu vaxt qapı döyüldü. Gələn Samirin atası idi. O, işdən qayıtmışdı. Samirin atası hərbiçi idi. Atası Samiri fikirli görüb soruşdu: "Oğlum, nə olub sənə? Nə fikirləşirsən belə?" Samir cavab verdi: "Atacan, müəllim bizə vətən haqqında inşa yazmağı tapşırıb. Amma bilmirəm, nə yazım, haradan başlayım." Samirin atası gülümsədi, oğlunu dizlərinə oturdub danışmağa başladı: "Oğlum, yaxşıca qulaq as. Vətən elə bir mövzudur ki, onun haqqında nə qədər danışsaq azdır. Hər bir insan gərək öz vətənini sevsin və qorusun. Bizim içdiyimiz su, yediyimiz çörək, aldığımız nəfəs, yaşadığımız torpaq hamısı vətəndir. Vətən bizə hər şeydən doğmadır, oğlum. Onun hər şeyi, dağı, daşı, torpağı, suyu, səması bizim üçün əzizdir, doğmadır. Vətən bizim anamızdır. Bu sözlərimi unutma, Samir. Vətənini sev. Heç vaxt, heç yerdə mənim vətənim Azərbaycandır deməkdən çəkinmə. Hər zaman fəxirlə və qürurla mənim vətənim Azərbaycandır de." Samirin atası bu sözləri dedi və oğlunun başını sığalladı. Samir artıq inşanı yazmağa hazır idi. O, haradan başlayacağını artıq çox yaxşı bilirdi. Bir gün rəssam xoruzun rəsmini çəkdi, amma onu rəngləməyi unutdu. Xoruz gəzməyə getdi və həyətdəki hər kəs birdən gülməyə başladı. Hətta toyuqlar da. "Niyə mənə gülürlər?" xoruz itdən soruşdu. İt dedi: "Sən axı rəngsiz, boyanmamış gəzirsən, özünə bir bax." Xoruz gölməçəyə qaçdı, suya baxdı və dedi: "İt düz deyirmiş." Xoruz çox kədərləndi. "Kədərlənmə," it dedi. "Boyaların yanına get, onlar sənə kömək edəcəklər." "Boyalara?" xoruz cingildədi. "Onları haradan tapacağam?" "Mən sənə öyrədərəm," it dedi. "Düm-düz get, heç yerə dönmə. Meşələri keçəcəksən, dağları keçəcəksən, çaylar və göllərdən keçib nağıllara çatacaqsan və orada boyaları tapacaqsan." Xoruz boyaları tapmaq üçün yola düşdü. Qaranlıq və sıx meşə ilə düm-düz getdi. O qorxurdu, amma qorxduğunu bir üzə vermirdi. Birdən türkülər onu görüb qışqırdılar: "Ana, ana, bax orada xoruz var." "Xoruz haradadır?" ana türkü soruşdu. "Bax, orada, yaxındadır," türkülər qışqırdı. Ana türkü xoruzu gördü, amma ondan üz döndərdi. "Yox, bu xoruz yaxşı deyil," dedi. Türkülər az qalsın ağlayırdılar. "Necə yəni, niyə yaxşı deyil?" "O boyasızdır, saxta xoruzdur." Xoruz isə dümdüz gedirdi və birdən ağ dovşan ilə rastlaşdı. Xoruz soruşdu: "Dovşan, mənə de görüm, boyalar harada yaşayır?" "Boyalar çox yaxındır. Mən də indi onların yanından gəlirəm. Boyanmağa getmişdim." "Boyanmaq üçün?" Xoruz təəccübləndi. "Axı sən də rəngsizsən, mənim kimi ağsan." "Elə yox," dovşan dedi. "Mən yayda boz idim. Qışda isə biz dovşanlar hamımız ağ rəngə boyanırıq ki, qurt bizi qarda tapmasın." Və o, rənglərin yaşadığı yeri xoruza göstərdi. Xoruz rəngarəng qalaya gəldi. Eyvanın qarşısına çıxdı, qanadlarını çırpdı və qışqırdı: "Qu-qu-qu-qu!" "Kim var orada?" qapının arxasından soruşdular. "Mənəm, xoruz."
Boyalar xoruzun yanına getdilər və soruşdular. Salam xoruz, sən niyə gəlmisən? Xoruz boynunu əydi və dedi. Boyalar, mənə kömək edin. Gəl, xoş gəldin, mən sənə kömək edərəm, dedi qırmızı boya və xoruzun başına bir pipik və saqqal çəkdi. Mavi boya quyruğundakı lələkləri boyadı. Yaşıl boya qanatlarını boyadı. Sarı boya isə sinəsini boyadı. Xoruz güzgüyə baxdı, özünü tanıya bilmədi. O çox gözəl hala gəlmişdi. Xoruz boyalara təşəkkür etdi və geriyə qayıtmaq üçün yola düşdü. Tülkülər onu görüb qışqırdılar. Ana, ana, bax xoruz qayıdır. Ana tülkü isə, sizə dedim axı, bu xoruz yaxşı deyil, saxta, rəngsizdir. Ana, o həqiqidir, canlı xoruzdur. Tülkülər xoruzu tutmaq istədi, amma artıq gec idi, o uzaqlaşmışdı. Xoruz həyətə girdi. İt dedi, bax indi sən əsr xoruzsan. Xoruza artıq heç kim gülmürdü, hətta toyuqlar da. Uşaqlar yeni il üçün qardan adam düzəltmişdilər. Bütün qış boyu qardan adam bağda dayanmışdı. O, qar yağanda və qar fırtınaları olanda çox sevinirdi. Amma artıq qış yavaş-yavaş getməyə başladı. Şaxta bitirdi, bahar qapıdaydı. Günəş hər gün daha da isti olur və daha da parlaqlaşırdı. Qardan adam kədərləndi. İndi mənə nə olacaq, deyə düşündü. Qarlar əriyirdi, qardan adam da artıq ərimişdi. Bahar artıq gəlmişdi. Cənubdan gələn quşlar evlərinə qayıtmışdılar. Qar adamdan geriyə sadəcə kiçik bir gölməçə qalmışdı. Qarğa uçuşub bağa qondu və qarıldamağa başladı. İndi bağda kimsə yoxdur, qardan adam əriyib. Qarğa çox tez sevinmişdi. Uşaqlar çubuq, dəmir, süpürgə, qardan adamdan qalan nə varsa hamısını yığdılar və bağçaya yeni bir qorxuluq düzəltdilər. Qorxuluq indi bağı qarğalardan qoruyacaqdı. O bağın ortasında duracaq, günəşlənəcək, kəpənəklərə gülümsəyəcək və qarğaları qovacaqdı. Tapmaca. Qanadı var uçmağa, iynəsi var sancmağa, sevir işi, zəhməti, odur ki var hörməti. Arı. Ovun alsan mırıldar, sığallasan xoruldar. Pişik. Ağzı qara boz bəylər, vursan ağzın əylər. Canavar, ağzı var dili olmaz, yüz ağac vur çığırmaz. Balıq, adam deyil, əl ayağı, dişi var, əcəb şeydir, qərəvəllə işi var. Meymun, bağda sürünər gəzər, az-az görünər gəzər. Oxşuyur bir yumağa, qorxur əməl vurmağa. Kirpi Bir atım var, minə bilmirəm. Ağzını açsa, dinə bilmirəm. Şir Bir axmaq öküzüm var, iyləndirib ət yeyər. Ayı Ağzın açar, zəhər saçar, onu görən geri qaçar. İlan Altı taxta, üstü taxta, bəy oturub otaqda,
Koyun deyir otlayır, toyuq deyir yumurtlayır. Tısbağa Gündüz yatar yuvada, gecə gəzər obada. Yarasa